Salam. 77 ildir Fələstin torpaqlarında törədilən genosid, İkinci Dünya müharibəsindən üzübəri yaradılan qətliam şəraitləri, uşaq, körpə, qoca demədən günahsız insanların qətliam edilməsi, məxsusən son 2 ildə 60 mindən çox qadın, körpə, qoca, günahsız insanların, hətta Qırmızı Xatt Cəmiyyəti, imdad cəmiyyətləri, kömək cəmiyyətlərinin, hətta jurnalistlərin qətliamı və şəhid edilməsi. Bütün bunların səbəbi və bunun arxasında dayanan cərəyan barəsində qısaca olaraq söhbət eləmək lazımdır. Əgər biz bu cərəyanı və bu səbəbləri yaxşı tanımasaq, zamanın fəsad və fitnə burulğanında bizlər də məhvə doğru sürüklənəcəyik. Bu fəsad cərəyanı günümüzdə siyonizm cərəyanı kimi məşhur olan sözdə siyasi cərəyandır ki, hər bir kəsin bildiyi kimi bu cərəyanın kökü 1945-ci il 2-ci Dünya müharibəsindən sonra İngiltərədəki Balfour müqaviləsinin nəticəsi olaraq İngilis və bir qrup Sion Yəhudun birləşməsinin razılaşması nəticəsində Fələstin torpaqlarına köçürülən, əslində nicat tapmaq adıyla köçürülən və güya pənah gətirən Yəhudun macərası ilə başlayır. Bu macəra eynilə Qur'an-ı Kərimdə tarix boyu bizə təkrar və ibrət dərsi olaraq göstərilir. Elə dediyimiz bu cərəyanı tanımaq və bu cərəyanın vəhşiliklərinin kökündə dayanan səbəbləri tanımaq üçün gərək zahirdə təkrar adı qoyulan, amma ibrətdə olan, ibrət anlamını daşıyan hadisələrə tarixin ən dəqiq kitabından, Qur'andan bir nəzər edək. Qur'an-ı Kərim bu qövmə ya Bəni İsrail ya da Yəhud olaraq müraciət edir. Və Qur'anı oxuyanlar gözəl bilərlər ki, bir çox ayələrdə, məxsusən də Həzrət Musa əleyhissalamın barəsində olan ayələrdə bunların hətta Allahın ən əziz bəndələri olan peyğəmbərlərə xəyanəti və onları Qur'anın təbiri ilə desək, biğeyril haqq, yəni batil yolda, heç bir günahları olmadan müxtəlif faciəvi şəkillərdə qətlə yetirməsindən danışır. Məsələn, necə ki 1948-ci ildə Yəhud Sion cərəyanı vasitəsilə və İngiltərənin dəstəyi və himayəsi ilə bunlar Avropada olan Yəhudu xilas etmək bəhanəsi və nicat vermək bəhanəsi ilə Fələstin torpaqlarına daşıdılar. Eynilə Qur'an buna Musa əleyhissalamın hadisəsində misal verir. Həm rivayətləri, həm Qur'anın ayəsini yan-yana qoyanda Allahın kəlamı bizə belə bir nəticə verir. Bəni İsrail və yaxud Yəhud təqribən 200 ildən çox nalə elədilər, ağladılar Fironların zülmündən xilas olmaq üçün Misirdə. Amma Allah bunlara xilaskar göndərəndən sonra, yəni Musa əleyhissalamı bunlara xilaskar, nicat verən olaraq göndərəndən sonra və Musanın əli ilə təqribən 9 möcüzəni bunlara göstərəndən sonra bunlar yenə də öz əvvəlki xəyanətlərinə qayıtdılar. Səbəbi nə idi? Səbəbini Allah digər bir surədə, İsra surəsində bizə bildirir. İsra surəsinin 4-cü ayəsi. Allah buyurur ki, biz Bəni İsrailə Qur'andan öncəki kitabda, yəni Yəhudlara nazil olan, Bəni İsrailə nazil olan Tövratda, Allahın kitabında belə hökm etdik ki, siz 2 dəfə yer üzündə mütləq və mütləq fəsad törədəcəksiniz və özünüzü çox uca tutacaqsınız. Deməli bunların fəsadının səbəbi
və bunlara göndərilən Musa kimi digər peyğəmbərlərin qədrini bilməməklərinin səbəbinin kökündə bunların içində olan təkəbbür dayanır. Necə ki, Qur'anın digər ayələrində də bunlar özlərini Allah bunların belə təqdim edir ki, bunlar deyirlər, biz Allahın məxsusi seçilmişləriyik, biz Allahın evladlarıyıq. Təsadüfi deyil ki, bugünkü genosidin ən böyük rol oynayan obrazlarından biri Netanyahu da son 2 ildə gedən döyüşlər ərzində günahsız insanların başına bomba tökəndə əskərlərinə ruhiyyə vermək üçün özlərinin daha doğrusu dəyişdirdikləri, Allahın da Quranda təbirində buyurduğu kimi, dəyişdirdikləri kitablarla əskərlərinə ruhiyyə verirdilər. Təsadüfi deyil ki, elə bunların bu ruhiyyəsi səbəbi, genosidinin səbəbi Qur'anın buyurduğu kimi təkəbbürdür. Təkəbbürün də səbəbi elə Netanyahunun öz aləmində oxuduğu ayələrdir ki, Qur'an da buyurur ki, bunlar dünyaya çox bağlıdırlar. Bunlar dünyaya çox bağlı olduqlarını Sion Yahud protokollarında 19-cu əsrin sonlarında yazılan, framasenerlər tərəfindən yazılan Sion Yahud protokollarının 2-ci maddəsində bildiriblər. O maddədə belə gətirirlər ki, xoşbəxtlikdən qızıl və mətbuat bizim əlimizdədir və biz bunları ələ gətirmək üçün çox qurbanlar vermişik. Əlbəttə, bizim qurbanlarımızın bir dənəsi digərlərinin 1000 qurbanına dəyər. Bu protokolun bu maddəsi tamamilə bugünkü bunların törətdiyi genosidin, qətliamın və soyqırımın Qur'anın da və Tövratın da ayələrinə nəzər etsək, səbəblərini, hətta deyərdim köklü səbəblərini üzə çıxarır. Qızıl və mətbuat, yəni iqtisadiyyat və media bizim əlimizdədir və ikinci, bizim bir qurbanımız digərlərinin 1000 qurbanına bərabərdir. Yəni biz hər kəsdən üstünük. Həmin qoyim və ya qoy etiqadı. Bu günlük bu qədər. Allah'a əmanət olun.